Rusiya prezidenti Vladimir Putin ilə Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanın Soçi şəhərində keçirilən 3 saatlıq görüşündən sonra liderlər arasında diqqət çəkən qısa dialoq baş tutub. Rusiya prezidenti Erdoğanla vidalaşarkən koronavirusa görə özünü təcrid rejiminə keçməsindən danışıb. Putin qeyd edib ki, onun koronavirusa qarşı antitelləri hələ də yüksəkdir. Allaha şükür keçdi. Rusiya lideri antitellərinin göstəricisinin 15-16 aralığında olduğunu söyləyib. Bütün günümü yoluxmuşlarla keçirdim və xəstələndim, deyə Rusiya prezidenti vurğulayıb. Erdoğan bu göstəricinin çox aşağı olduğunu söylədiyi isə Putin antitel göstəricisinin Rusiyada fərqli hesablandığını bildirib.